Mütəxəssislər bildirir ki, övladları ixtisas seçərkən valideynlər sərt şəkildə buna mane olmamalıdır. Əksinə, qarşılıqlı razılığa gəlmək lazımdır. Çünki hansı peşəyə yiyələnmək məsələsində edilən müdaxilə gələcəkdə əldə oluna biləcək uğurların üzərindən xətt çəkə bilər. Bəzən valideynlər ixtisas seçimində övladlarına müdaxilə edirlər. Uşaqların öz istəklərinə uyğun peşəyə yiyələnməsinə mane olurlar. Yevlaxdan olan Elnur Hüseynli şəhər 3 nömrəli orta məktəbin 9-cu sinif şagirdidir. Elnur deyir ki, valideynləri onu tibb sahəsinə yönəltsələr də o bununla razılaşmır. Polis olmaq niyyətindədir. Asam ki, deyirdilər 4-cü qrup deyək, həkimlik. Sonra mən özümə görə 2-ci qrup uyğun oldu, sonra fənlərinə görə. Sonra mən 2-ci qrupu seçdim, onları da razılaşdırdım. Axırda qərara gəldik ki, 2-ci qrup seçək. 2-ci qrup ixtisasları mənim özüm üçün xoşum gəlir. Həm də ki, fənləri mənim özümə uyğundur. Təranə Ənişova 2 övlad böyüdür. Uşaqları 3-cü sinifdə təhsil alan ana gələcəkdə onların hansı peşə və ya sənət üzrə təhsil olacaqlarına qarışmamaq fikrindədir. Seçim uşaqların öz ixtiyarında olacaq. Mən də istəyərəm. Mənim öz istəyimlə xoşum gəlir həkimlikdən, amma övladımın öz istəyinə də qarşı çıxmaram. Yəni, övladım nə istəsə, yəni indi bir böyüklərdən bir məsləhət kimi də, yəni məsləhətləşər. Yəqin ki, məsləhət görürsə həmin hansı fənni seçsən, yəni hansı qrupu seçsə o qrupa göndərər. Öz istəyinə uyğun ixtisası seçməyən gənclərin əksəriyyəti təhsil aldıqları sahə üzrə çalışmırlar. Amma mütəxəssislər hesab edir ki, peşə seçimində valideynlə övlad arasında razılıq olmalıdır. Peşə seçimində verilən məsləhət bu işdə düzgün yol göstərməkdir. Bu zaman gənclərin maraqları, onların meyilləri, qabiliyyətləri nəzərə alınmalıdır. Onlarla bərabər hamı da eyni qabiliyyət, bildiyimiz kimi hamı da eyni qabiliyyət, eyni maraq, meyil ola bilməz. Amma hər kəsdə hər hansı bir peşəyə meyil var, maraq təbii ki vardır. Elə Yevlaxda Məşğulluq Mərkəzinin valideynlərin ixtisas seçimində rolu mövzusunda keçirdiyi seminarda da məqsəd təhsil almaq məsələlərində valideyn-övlad münasibətlərinin tənzimlənməsidir. Gənclərin liderlik qabiliyyətinin və sərbəst fikir yürütmə bacarıqlarının inkişaf etdirilməsi, peşə və ixtisas seçimində valideyn müdaxilələrinin qarşısının alınmasına dəstək göstərməkdir. Elnarə Nərimanqızı, Nərmin İbrahimova, Xəyyam Rəsulov, Yevlax.